Allah kəssin belənçi ölkəni. Baxın qardaşlar, bacılar, buna baxın. Dikdən, divardan su tökülür yerə. Allah kəssin belənçi ölkəni. Azərbaycan batsın. Buna bax. Mənim yaşadığım günə baxın. Buna baxın sən Allah. Ev dolub suyla. Allah kəssin belənçi ölkəni. Allah kəssin belənçi ölkəni. Buna baxın sən Allah. Buna baxın. Baxın Allah kəssin belənçi ölkəni. Bax bu fevral ayının 5-də zəlzələdən ziyan çəkən evdir. Bax. Buna baxın. Bax. Su hamısı gəlir tökülür baba, dikdən bax görürsünüz. Hamısı dikdən tökülür, hamısı yerə baxın. Allah kəssin bax beləncə yaşayışı. Biz də deyirik ki, Azərbaycanda yaşayırıq. Milyonların sahibi olan Azərbaycanda. Dövlət başçısı 10 milyon manat pul ayırıb. Baxın mənim yaşadığım günə, Allah kəssin beləncə ölkəni, baxın. Allah dağıtsın beləncə ölkəni, baxın. Milyonların sahibi olan Azərbaycan gör vətəndaşı nə gündə yaşayır. Allah kəssin beləcə ölkəni. Məmurların gözü kör olub Allaha şükür. Allah evin yıxsın bu məmurların. Hələ bilmirəm Şamaxır oyun icra başçısı mən bilmirəm hara baxır. Nə işlə məşğuldur Allah bilir. Neçə dəfələrlə mən oyun başçısına şikayət eləmişəm. Fövqəladaların içinə mən şikayət eləmişəm. Görəsən bu dövlətin yiyəsi nə vaxt dillənəcək? Nə vaxt bu dövlətin başçısı... Bu işlə məşğul olacaqdır. Allah kəssin beləcə dolanacaqdır. Da bu yaşamaq deyil, da bu sürünməkdir. Allah kəssin bu ölkəni. Baxın. Bu ölkə də artıq milləti bezdiriblər. Bunlar baxın. Buna baxın sən Allah. Buna bax, bax. Evdə oturmaq olmur. Buna baxın. Su hamısı ayaq bir dəqiqə bax yağış axır. Bax gördüyünüz kimi baxın. Buna baxın. Hamısı bax o evdədir. Bax gördüyünüz kimi. Evdə baxın. Baxın qardaşlar. Baba çöldən də Leysan tökür, baxın qardaşlar, bax, Leysan da çöldən tökür, baxın, hamısı, bax, bu yağışdan hamısı evə tökülür, baxın, bax, biz yaşayırıq, bax, bu gündə, Allah kəssin, bax, bu ölkənin məmurlarının Allah evini dağıtsın, baxın, bax, bu Azərbaycan, bax, bu gündə yaşayır, baxın, bax, yağan yağışlar, bax, gördüyünüz kimi, bax, görürsünüz, bax, gördüyünüz kimi, bax, duvardan dikdən tökülür hamısı evə, baxın. Mən necə yaşayım bu evdə? Bax, mən necə yaşayım? Baxın. Bu ölkə yoxdur rəhbəri. Bu ölkənin məmurları hamısı öz başınalıq eləyir. Baxın. Bizim telekanallar bəzi susurlar. Niyə susursunuz bizim telekanallar? Nə səbəbə susursunuz? Kimdən qorxursunuz? Niyə bu vətəndaşın dərdini çəkib göstərmirsiniz? Baxın. Baxın, qardaşlar. Baxın, buna baxın. Görün nə vəziyyətdə yaşayıram mən. Baxın. Baxın, görün. Heç olmasa bir qeyrətə gəlsin bizim telekanallarımız. Görün, baxın, görün ki, biz Azərbaycanlı balasıyıq. Baxın, görün, biz necə gündə yaşayırıq. Baxın, evin suuna baxın, sən Allah, baxın evin suuna, baxın. Baxın, evin suuna baxın. Mən necə yaşayım burada, Allah evini dağıtsın bu məmurlarım, baxın. Baxın. Baxın, görün, Allah dəksin beləsi ölkənin evini dağıtsın, baxın.